Dəyərli vətənlər, hörmət diktatoru Tüvezyevcərə. Mən sizə indi çox dəhşətli bir məlumat da çatdıracağam. Azərbaycan xalqı, xüsusən də şəhid anaları, yaxın oturun. İlham Əliyev sizin şəhid olan övladlarınızın orqanlarını xaricə satıb və əvəzində milyonlarla pul qazanıb. Bəli, dəyərli vətənlər. Bu videonu hər kəs paylaşsın. Bu videodan sonra ümid edirəm Azərbaycan xalqı ayağa qalxacaq. Bəli, İlham Əliyev sizin övladlarınıza bir qazanc mənbəyi gözündən baxır. Onun üçün fərqi yoxdur. Şəhid oldu İlham Əliyevin hakimiyyətdə qalmaq üçün və orqanlarına sağlam orqanlarını milyonlarla dəyərində hansı ölkəyə satıb, necə satıb? Bəyin paylaşımında dəhşət. Daha bir dəqiq məlumat. Tək Suqovşanda 500-dən çox şəhid var. Tək Suqovşanda 500-dən çox şəhid oldu. 50-dən artıq şəhidin orqanları götürülərək Sinqapur'a böyük məbləğdə satılıb. Sinqapur də ölkəyə tanınır ki, Sinqapur dünyanın ən varlı ölkələrindən biridir. Böyük məbləğdə. Şəxsən Zakir Həsanov və İlham Əliyevin nəzarəti altında orqanlar ümumi 10-15 milyon dollar dəyərində Sinqapur dövlətinə göndərilib. Orqanları istifadə olunanların hamısı 2000 2001-ci il təvəllüdlü. Bəli. Mən demişdim axı. Ən çox şəhid olan 2001 və 2 ikinci il və 2003-cü il təvəllüdlü cavan-cavan südəmər körpələrimiz idi və İlham Əliyevdə. Hamısı 2001-ci il təvəllüdlü, cavan-cavan oğlanların sağlam orqanları milyonlar dəyərində Sinqapur'a satıb. Orqanlar mərkəzi klinikanın altında olan Gizli laboratoriyalardan çıxarılıbdı. Yəni bu yolla çıxarılıb dəyərlənmətən. Bunlar tam dəqiq məlumatdır. Və daha dəhşətlisi isə dəyərlənmətən. Şəhidlərin sümüklü iliyi də götürülüb. Bəli. İnsan orqanlarının qara bazarında sümüklüyünün 1 qramı 27 min dollardır. Təsəvvür elyin dəyərlənmətən. 1 qram insan bədənində bilmirəm nə qədər sümüklüyü var. Onları çıxardıqlar, daha sonra orqanları bir-bir ayırıb satıblar. İlham Əliyev, Əli Şəhid anası, sənin övladının üzərindən milyonlar qazanıb